Ne var lan? Torpağımı satıp gedəyim buradan. Təsərrüfat alım. Biz də kətçiyik də. Torpağı bizə dövlət prezident verib bizə torpağla yararlanır. Hani bir yararlanma budur. Gəlirlər bizim başımızı alladılar. Ki, bir gün orada sabah hani versinlər də suyu. Heç nə verib eləmirlər. Valla çəkiblər özləri üçün çəkiblər o kanallar yerə. Sabirabad rayon Çölbeşdəli kənd sakinləri bildirir ki, onların yaşadığı ərazidə suvarmaq üçün olan Şirin su kanalına şor su qarışdırılır. Sakinlər əlavə edir ki, buna görə də suvarılan torpaqlar əkinə yararsız vəziyyətə düşür. Məhsullar isə şor suya görə yetişə bilmir. Bundan əlavə, malqaranın səhhətində də problemlər yaranır. Vətəndaşlar içməli suyu maşınla gətizdirdiklərini deyirlər. Sakinlər qeyd edir ki, lakin hər dəfə su almağa imkanları çatmır. Onlar kanalımız vasitəsilə aidiyyatı qurumlara və rayon rəhbərliyinə müraciət edərək bu məsələnin həll edilməsini xahiş edirlər. Neçə illərdir, neçə illərdir bizi suvarma sistemləri idarəsi neçə illərdir bizi aldadır, bizi doluyub, bu kəndin cəmaatını təmiz doluyubdur. Demirəm nə məsələdir, bizə şor sudan vururlar kollektorlara, 3 ildir ancaq şor suyla məşğulur. Ondan verirlər, yerlərimiz təmiz gedib, həyətlərimizdə ağaclarımız gedib. Məlim, heç olmasa içməyə suyuz var, yoxsa yoxdur? Yox, içməli su, ondan danışıram, evə içməli su barədə bilirəm. Ondan sonra mallarımız hamısı qarın ağzına durub xəstəliyə tutulur, qırılır. Kəndli, bizim kəndlinin nədir dolanışığı? Əkindir, əkin şorsu torpaq yanır. Maldır, şorsudan içirlər, ondan yanır. Nədirsə bilmirəm, bayaq yenə deyirəm. Biz cəmaatın nə kənd səviyyətini tanıyırıq burada, nə bələdiyyəmizi tanıyırıq. Bir dənə bizim dərdimizə yanan yoxdur. Haradansa kimsə kömək, gücü çatırsa bizə kömək eləsin. Problemimizə idarəsindən, təsəllüfat nazirindən xahiş edirik. 4 illi biz şirin su görmürük, bizim sahələrimiz şor suyla sulanır, torpaqlarımız şoranlaşır. Tərəvəz məhsullarına həsrət yox, heç nə əkib əkə bilmirik. Əkdiyimiz taxıl, arpa, heç nə məhv olur, yenə çərən basıb yerlərimizi. Xahiş edirik, bizə şirin su kömək eləsinlər. Mal heyvanlarımız içməyə, özümüz içməyə, ancaq suyu, nə bilim, uzaq kəndlərdən, şirin su kanallarına gətiririk maşınla. Başqa çarəmiz yox. Ona da imkanımız olmur. Adam var imkanı olur, yəni çatır, bir dəfə baseyni var, adam var, baseyni yoxdur. Nə bilim, 5 kilometrdən kanistirdən gətirir. Su yoxdur, ancaq şor suumuzda qalmışıq 4 ildir. Hər tərəfimizdən şirin su keçir, bizə su vermirlər. Bizim bu kənd, inanırsınız ki, hamı köçüb gedib. Kənddə adamlar raz qalıb. Suzluqdan atıb gediblər, evlərini atıb gedib hamısı. Kənd boşdur. Fikirləri nədir? Bu cəmaatı buradan köçürtmək demək. Cəmaatı buradan qaçırtmaq demək. Nə istəyirlər? Nədir fikirlər? Bir şey deyirsinlər də bizə bir dənə fikirlər. Bir rayon rəhbəri ilə, Su Təsərrüfat Nazirliyi ilə xahiş edir bizə kömək eləsin. Kəndli nəzər. Ha, bu da bizə bu da şor su kollektordan vurulan şor su 3 ildir 4 ildir var biz bunun altında bilirik. Bundan başqa bizə heç nə vurmur. Buradan vurur bax bu da bizim şirin su kanalımıza. Daha şirin su kanalına vurulan şor su. Bununla gəlin sizi və içmək nə var? Nə eləmək olar? Nə demək? Daha o yüzden de görürken o boyda gezə tərs çəkib bina tikir, daha bu da şirin su nasosumuz. Daha şirin su nasosumuz 3 ildir, 4 ildir işləmir, yalandan adı qalıb, burada figurasını qoyurlar, nasos